İyulun 21-də saat 23 radələrində 2 nəfər şəxsin Xocalı rayonunun işğaldan azad edilmiş ərazilərində miniyə düşmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Xocalı rayon prokurorluğundan verilən məlumata görə, araşdırmalarla həmin ərazidə tikinti işləri aparan şirkətin əməkdaşları Tahir Mahmudov və Yasin Mehraliyevin piyada əleyhinə miniyə düşərək müxtəlif dərəcəli bədən xəsarətləri almaları müəyyən edilib. Hazırda faktla bağlı Xocalı rayon prokurorluğu tərəfindən araşdırmalar aparılır.